Sabunçu rayon polisi idarəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsi və alqı satqısı ilə məşğul olmaqda şübhəli bilinən şəxslər saxlanılıblar. Paytaxt sakini Abdullah Salmanov tutulub və onunla bərabər daha bir qadın Nazlı ləqəbli narkotacir də ələ keçib. Onun üzərində şəxsə axtarış aparılan zaman 0,175 qram narkotik vasitə olan heroin aşkar olunaraq götürülüb. Araşdırma zamanı müəyyən olunub ki, həmin şəxs heroini Bakıxanov qəsəbəsində Nazlı kimi tanıdığı narkotacirdən alıb. Polis əməkdaşlarının keçirdikləri əməliyyat nəticəsində həmin şəxs əvvəllər məhkum olunmuş paytaxt sakini Nəzakət Rızayeva tutulub. Onun yaşadığı evə baxış zamanı 1 kilogram 256 qram narkotik vasitə heroin aşkarlanaraq götürülüb. Nəzakət Rızayeva narkotik vasitələrin satışı ilə məşğul olduğunu etiraf edib. Əmircanda olan uşağa narkotik vermişdim. 1 kilo 200 qram narkotik kokos. Kimlərə ki, nisiyə verirəm, gedib doğrayam da, verirəm elə. O qədər heç pulunu da yığa bilmirəm. 30 manat alırdım, 60 manat satırdım. Sabunçu rayon polis idarəsi əməkdaşları tərəfindən narkotiklərə qarşı daha bir uğurlu əməliyyat tədbiri həyata keçirilib. Bakı şəhər sakini Ziya Ağayevin idarə etdiyi minik avtomobilində külli miqdarda narkotik vasitələr daşıması barədə idarəyə əməliyyat məlumatı daxil olub. Əməliyyat zamanı Ziya Ağayev sükan arxasında olan zaman ona polislər tərəfindən saxla işarəsi verilib. Amma o polisin tələbinə məhəl qoymayaraq qaçmağa cəhd göstərib. Sabunçu rayon polis idarəsi əməkdaşlarının çevikliyi sayəsində Ziya Ağayev saxlanılıb və onun idarə etdiyi avtomobilə baxış zamanı 3 kilogram 110,562 qram qurudulmuş marixuana və 1 kilogram 0,70 qram heroin aşkar edilərək götürülüb. Polis tutanda məni qaçdım, əzdim, maşınlarını əzdim, qaçdım, gəldim, bağda gizləndim öz bağımda. Gəldilər polislər, oradan da apardılar məni. Məndən 3 kilo 200 marixuana idi, 1 kiloda ki, heroin tutulmuşdu, aşkar edildi polislər. Öz istifadən üçün bir ildən çox da istifadə edirdim onu. Faktlarla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb və saxlanılan şəxslərin hər biri barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. İstintaq əməliyyat tədbirləri davam etdirilir.